işğaldan azad edilmiş torpaqların mənzərəsi onu göstərir ki, bu düşman Azərbaycan xalqına nifrət hissi ilə yaşayır. Əks təqdirdə bütün binaların sökülməsinə nə ehtiyac var? Demək olar ki, işğaldan azad edilmiş ərazilərimizin 99%-ində bütün binalar dağıdılır. Yaşayış binaları, məktəblər, xəstəxanalar, ictimai binalar, tarixi abidələr, əcdadlarımızın qəbirləri, məscidlərimiz. İndi bu görüntüləri biz yayırıq. Mətbuatda hər kəs bunu görə bilər. Bu vəhşilikdir, vandallıqdır. Bu hərbi cinayətdir. Düşmən hərbi cinayət törədib. Və artıq göstəriş verilib ki, dəymiş ziyanın hesablanması, onun uçotu təmin edilsin. Artıq qruplar səfərbər edilib. Beynəlxalq ekspertlər dəvət ediləcək. Beynəlxalq ekspertlərin iştirakı ilə bütün dağıntıların maddi və mənəvi ziyanı hesablanacaq. Və biz həm insanlar fərdi qaydada, eyni zamanda mütəşəkkil qaydada düşməni beynəlxalq məhkəmələrə verəcək. Onlar təzminat ödəyəcəklər. Öz çirkin əməllərinə cavab verəcəklər. Və cavab verirlər.